Tamamen UAFA teşkilatına mehtaşıyam, Qasımova Sevinç ve biz bugün genç istedadlı bir kızın evinde qonağıyıq. İndi xahiş edəcəm, o özünü təqdim eləsin ve özü haqqında danışsın. Hasanova Tahmina Rafiq kızı Agjabadi rayonunun Gələbətin kəndində anadan olubdur. Demək bunun problemi bir dənə nitq problemi var. Eşitmə danışma nitq problemidir. Bu da bir yaşında belə deyək də xəstəlik nəticəsində, həkimlərin səhlənkarlığı nəticəsində iynədən olan bir şeydir. Bu anadan gəlmə deyil, sonradan qazanılmış xəstəlikdir. Eşitməsi yoxdur, danışması az da olsa var. Bunun istedadı belədir ki, 9 yaşına qədər bu uşaqda heç nə olmayıb. Heç nə. Mən bunu gördüm, gətirdim Bakıya. Qoydum məktəbə yavaş-yavaş. 9 yaşında bu adam heç adının nə olduğunu, A hərfi nədir? Siz bilirdiniz, belə istedadı var. Yox, heç nə yox. Bircə dəfə mən onu görəndə gördüm torpaqda şəkil çəkir. Danışır, hətta toza batırdı. Nəyəsə maraq edir, əlindən alırlar, heç istəmir. Sonra biz buna həkim aparanda 5 yaşında, orada həkim dedi ki, bunda qeyri-adi istedad çıxacaq. 5 yaşında Kazımov familiyalı bir həkim idi, yaşlı kişidir. Dedi, siz axtarın, bunun istedadını tapın. Onda bunun anası ilə bir yerdə aparmışdıq. Anasının elə deyəndə ki, bu eşitməyəcək, danışmayacaq, halı pis oldu. Amma deyənləri mən eşitdim. Ondan sonra başladım ruçkaya qələm verməyə. 5 yaşında vermədilər, burada baxçıya qoyaq. Sonra 9 yaşında elə oldu ki, daha doğrusu zorla. Valideynlərindən, bəli, toya gəldi. Biz onu toydan bıraxmadıq. Yavaş-yavaş belə, biraz rəsimlə, iynə sapla, yavaş-yavaş biraz da həvəsləndirdik, həm məktəbə qoyduq, əvvəl şüvalana, ağır işidən və sonradan kərləşim. İftidai sinifi orada qutardı, sonra dəyişdim Qaraqarayevdəki. Yenə də xüsusi məktəbdə? Hə, xüsusi internat məktəbdə, bir nömrəli oraya keçirdik, orada oxudu, 11-i qutardı. Bir də 11-i qutarandan sonra palixmaxırıq kursuna qoydum. Çox gözəl saçlar örülür, çox gözəl klapqa eləyir. İşləmək istəyir. Məsələn, gözəl də əl işləri var. Yəni, bunda boş durmaq. Neçə ildə məşğuldu belə əl işlərini? 9 yaşından. Mən onu gətirdim, özüm saxlamışam. 9 yaşından məktəbə qoyan bir günə özüm məlumə olduğum üçün bilirdim ki, belə uşaqlarda istedad olur. Diqqətimi çəkildi, həm də gendə var. Gendə var, kəngərlədir bir tərəfi, mənim özüm bir tərəf kəngərlə olduğuna görə, gendən də gəlmə var. Biz buna problem deyirik, problem bizdə də onlarda deyil. Bunları cəmiyyətə inteqrasiya eləməliyik biz, belə uşaqları. Çox, belə uşaqlar çoxdur, amma onları evə qaplayıblar. Belə uşaqları cəmiyyətə çıxartmaq, onları həvəsləndirmək, yol göstərmək. Necə cəmiyyətə çıxartmaq lazımdır sizcə? Cəmiyyətə hamımızın dəstəyi olmalı. Birinci, biz özümüzü ona hazır eləməliyik ki, onlar da bizə kimi insandırlar. Sabah biz də nə desən ola bilər bizə də. Biz danışırıq gedəndə, əlindən danışanda o qədər maraqla bir qulağın çəkir. Hələ də... Hə, çölə çıxanı, məsələn, deyir, danışma. Biz tək bu deyil, indi bunda şükür Allah, nəyi var, heç nə yoxdur. Başqa problemli uşaqlar da var. Onları da nəzər almaq lazım. Ona görə belə uşaqlara köməyimiz hər birimizin lazımdır. Yəni, cəmiyyətin də, biz adi insanların da, belə deyək də, ümumiyyət. Təhmin, gördüyümüz bu alət nədir? Necə işləyirsən, bizə danışa bilərsən? Burada stanoqdur, bunu televizordur, sən danış, özün deyək, bunu
Necə eləyirlər? Necə işləyir? Hə, dinə, din. Yox, birinci, birincidən başlayırsan, sap. Sap, dedə, adı ilə. Dəbə, dəbə. Aha, aha, sonra bağladın. Aha. Hə, sonra, sonra dedə, de, orada çəkir. De, aha, ya, astos. Muncuqları ipə düzür. Hə. Belə tip bir şeylər hazırlayır. İndi belə bunu toxuyur, burada toxuyandan sonra bu başlayır. Başlayanda həmin, hə, bunu toxuyur, qutarır. Və görürsən, məsəkdir. Toxudu, qutardı, qutarandan sonra bunu belə bilcə qutarıb, buradan stanoqdan çıxardır. Stanoqı çıxardığından sonra bunların hamısını hörür, gətirir belə. Qol bağı da belə necə üstündür. Bəs belə qol bağlar. Bunları əlində, bunları, hə, özün göstər, hə, de, necə toxuyursan, de, texnologiyasını deyil, aha, birinci iki dənə keçirdir, yekələr, aha. İstəyərdik ki, yəni, satış sərgiləri təşkil olunsun müxtəlif yerlərdə. İstəyirsən ki, satılsın tez-tez. Çox istəyər, amma satmaq mümkün deyil də, yəni, mümkün deyil belə deyil. Sata bilmək daha doğrusu. Sonra, indiyə qədər hansı müsabiqələrdə iştirak edirmi? Çox müsabiqələrdə iştirak edir. Bəlkə də bir Türkiyədə olub, Moskvadə olub. Neçə dəfələrin işlərini göndərmişim disk vasitəsilə. Düzdü, mükafatlandırılmayıb, amma sertifikat gəlib. Yəni, birinci, ikinci iştirak edir. Bəli. Rayon üzrə, binə qədər rayon üzrə, vaxşı, Əlilərin Respublika üzrə sərgisi olubdu, orada üçüncü yer tutubdu. Birində də həvəsləndirici yer tutubdu. Yəni, yaxşıdır, şükür Allah ki, indi yenə rəsim verib müsabiqəyə. Bu ay üçün Allah qoysa, nəticəsi nə olacaq, hələ ki, onu bilmirik. Hər yanda iştirak edir. Bir az, axır vaxtda belə satılır, maddi cəhətdən satılsa, Maddi cəhət dəstək olar. Hansı əl qabiliyyəti, başqa nəsə istedadı var? Payaqmaq, bəvvəri, saç ustası qəşəng, saç qulat qəlləsini, qəşəng örükləri şəkillərin çəkilmişik. Oxuyubdu, 3 ayda kursa qoydum, oxudum. Sertifikat da aldı, yaxşı da aldı. İşləmək biraz problemi vardı, iş yeri yoxdur. İşləmək istəyir. İstəyərik, məsələn, bunu həm öyrətmək kimi, həm maqazin kimi. Məsələn, insanlar var ki, öyrənmək istəyir. Amma belə bir yox. Öyrədə bilərdik. Öyrədə də bilərdik, problem deyil. Yəni, heç bir problem olmaz. Təxminə, sən bizim cəmiyyətə nə demək istəyərdin? Sən cəmiyyətə öz sözünə nə demək istəyirsən? Sky.